Respublikaçı alternativ hərəkatı olan Real artıq partiyaya çevrilib. Bu barədə Realın idarə heyətinin üzvü Azər Qasımlı keçirdiyi mətbuat konfransında bildirib. Mətbuat konfransında çıxış edən Azər Qasımlı və Natiq Cəfərli bildirdi ki, onlar uzun müddətdir Bakı şəhərinin bir neçə yerində qurultay keçirmək üçün müraciət etsələr də onlara razılıq verilməyib. Bütün əlaqədar qurumlardan yox cavabı alan təşkilat sonda elektron formada qurultay keçirmək barədə qərar verib. Qurultaya əsasən real hərəkatı siyasi partiyaya çevrilib. Partiyanın sədri isə hazırda həbsdə olan İlqar Məmmədov seçilib. İlqar Məmmədov mümkün 184 səsdən 183-ünü toplayıb. Biz birinci müraciətimizi, yəni Bakı şəhər Mədəniyyət və Turizm İdarəsinə göndərmişdik. Onun yanında da Bakı İcra Hakimiyyətinə göndərmişdik və özəl otellərə, yəni 5 və 4 ulduzlu otellərə göndərmişdik. Çünki bizim qurultay nümayəndələrimizin sayı 400 nəfər idi və düşünürdük ki, bizim qurultayda hardasa 500-600 nəfər iştirak edəcəkdir. Həm qurultay nümayəndələri, həm də ki, qonaqlar Azərbaycanda, Bakıda olan səfirliklər, yəni xarici missiyaların nümayəndələrin iştirak edir. Və ona görə də 400-500 yerli bir zal otellərdən, lojilərdən də Azərbaycan, yəni Bakı şəhər icra hakimiyyəti nə istəmişdik, amma təəssüflər olsun ki, nə sentyabr ayında bizə belə bir yer vermədilər, nə otellər, nə də ki dövlət idarələri. Sonra ikinci dəfə biz müraciətimizi göndərdik. Bütün bu müraciətlər 2017-ci ildə olmuşdu və sözün açığı biz üçüncü dəfə müraciət etməyi düşünmürdük. Sadəcə vəziyyət elə gətirdi ki, İlham Əliyev növbətən kənar prezident seçkiləri təyin etdi və fürsətdən də istifadə edərək biz düşündük ki, həm prezident seçkiləri dövründə ola bilsin, az da olsa bir yumuşama olsun və ATƏT-in missiyasının burada olmasını da nəzərə alaraq üçüncü dəfə müraciət etməyə qərar verdik. Amma bir daha qeyd etmək istəyirəm ki, biz heç üçüncü dəfə müraciət etməyi düşünmürdük. Və ilkin qərarımız da ondan ibarət idi ki, iki dəfə müraciət artıq yetərlidir. Çünki bir daha demək istəyirəm, biz açıq şəkildə gördük ki, bizə yer vermək istəmirlər. Və onu da deyim ki, qanunvericiliyə uyğun olaraq 15 gün ərzində cavab vermək əvəzinə hətta bir aydan da çox o cavabları uzadırdılar. Və onlarla belə deyək, bir danışıqlar aparmaq istəyimizlə boşuna gedirdi, yəni heç bir diyaloq da bu mövzuda aparmaq istəmirdilər. Yəni, məsələn, Bakı Mədəniyyət və Turizm İdarəsinə dəfələrlə getsək, orada yəni, rəislə görüşə bilmirdik, orada yəni, bu məsələyə cavab olan bir şəxsi tapa bilmirdik, yəni boyun qaçırdılar. Və bir daha demək istəyirəm, açıq şəkildə görünən ondan ibarət idi ki, bizə yer vermək istəmirlər, məsələni də uzadırdılar. Bayaqki məsələyə qayıdıram, üçüncü dəfə müraciət etmək istəməsək də, amma bu vəziyyətdən, yəni seçkilərin olmasından, yəni bu şəraitdən istifadə edərək, ATƏT-in burada olmasından istifadə edərək üçüncü dəfə müraciət etdik. Amma gördüyümüz yenə ondan ibarətdir ki, bizə yəni heç bir cavab verilmədi. Yəni hətta keçən səfər heç olmasa, belə deyək də, telefonda hərdən bir cavab verirdilər. İndi seç telefona da cavab vermirdilər və bu səfər biz artıq nəinki 400-500 nəfərlik yer, biz hətta yerlərin sayını da azaltdıq və 200 nəfərlik bir yerdə istədik. Yəni, həm 200, həm 400, həm 500 nəfərlik yer. Amma Bakı İcra Hakimiyyəti, o cümlədən də Mədəniyyət və Turizm İdarəsi yenə məsələni ignor elədilər və Mədəniyyət və Turizm İdarəsi ümumiyyətlə hələ də cavab verilmir. Halbuki biz məktubumuzu onlara ayın 12-sində göndərmiş, yəni mart ayının 12-sində. Ona görə biz qərar verdik ki, biraz başqa formada bunu keçirək. Yəni Azərbaycan siyasi tarixində hesab edirik ki, bu bir yenilikdir. Avropa ölkələrində, məsələn, bir çox Estoniya kimi ölkələr var, bir çox digər ölkələr var ki, hətta parlament seçkilərini onlayn olaraq keçirirlər. Ona görə biz qərar verdik ki, dünya təcrübəsindən, mütərəqqi ölkələrin təcrübəsindən istifadə edək
və bu tayımızı çox fərqli şəkildə keçirək. Onlayn şəkildə müzakirələr çox canlı keçdi, çox səmərəli keçdi, müxtəlif təkliflər səsləndirildi, canlı çıxışlar oldu canlı yayımda. Yəni, texnologiyaların, texnikanın bizə verdiyi imkanlardan istifadə edərək 21-ci əsrin müasir dövrünə uyğun bir formatda müzakirələri təşkil elədik. Yəni, demokratiyada çarə tükənmir bildiyiniz kimi, belə bir çarə, belə bir yol seçdik və şənbə günü partiyanın nizamnaməsi, partiyanın proqramı və atributları açıq səs verməyə çıxarıldı. Yeri gəlmişkən, əgər hətta qapalı bir zalda biz qurultay keçirsəydik belə, məhz bu məsələlərlə bağlı səs vermə həmişə açıq olur. Yəni, partiyanın nizamnaməsi də, proqramı da, atributları da açıq səs vermə ilə qəbul olunur. Həmin formata uyğun olaraq da şənbə günü axşam saatlarına qədər, səhər tezlənən axşam saatlarına qədər bu onlayn səs vermə keçirildi. Orada da müxtəlif nəticələr əldə olundu, onlar haqqında əlavə məlumat, rəqəmlərlə bağlı əlavə məlumat verərik. Amma partiyanın proqramı, nizamnaməsi və atributları onlayn səs vermə yolu ilə qəbul olundu. Və bizim artıq ikinci mərhələyə keçmək üçün hüquqi əsasımız yarandı. Biz ikinci mərhələdə, yəni bazar günü, dünənki toplantıda artıq elə gördüyünüz bu ofisdə seçki məntəqəsi təşkil elədik. Bizim qurultay nümayəndələrin özlərinin iştirakı ilə seçki komissiyası formalaşdı və gizli səs vermək üçün bütün şərait yaradıldı. Bəzi avadanlıqlar təşkil olundu gizli səs vermək üçün. Bütün nə şərait lazım idi, yaradıldı. Bülütenlər çap olundu və seçki komissiyasının tam nəzarəti altında o bülütenlərdə həm sədrin seçilməsi, partiyanın nəzarət təftiş komissiyasının seçilməsi və əsas da məclis üzvlərinin seçilməsi məhz offline qaydada, belə demək mümkünsə, ikinci hissədə real bülütenləri qutuya atmaqla bu ofisdə keçirildi. Məclis sədriliyinə bir namizəd var idi. Biz hətta təklif eləmişdik qurultay üzvlərinə ki, daha doğrusu, qurultu partiya sədirliyinə bir namizət var idi. Təklif də eləmişdi ki, kim istəsə namizətliyini verə bilər, amma İlqar Məmmədovun durumunu nəzərə alaraq, təbii ki, heç kim namizəd olmaq istəmədi və İlqar Məmmədov yeganə namizəd idi partiya sədirliyinə və bir bülüten etibarsız sayılmaqla bütün səsləri qazandı demək olar ki, partiya sədri kimi qutudan çıxdı.